Salam dostlar, xoş gördük hər birinizi. Dostlar, əvvəlki videolarıma baxanlar bilir ki, mən Temudan inkubator aparatı sifariş eləmişdim. Bu termokontroller, sonra Çinin ventilyatoruydu, termometriydi. Yığıb düzəltmişdim qartondan. 30 dənə də mutta qoymuşdum. Ayın 16'sında, baxın, may ayının 16'sında, bugün də iyun ayının 7'sidir. Yəni dünən axşam bu vaxtları bunun 21 günü tamam oldu. 21 günü tamam oldu. Gecədən başladılar. Bir neçə mutta dəldi. Baxın. 2 dənəsi çıxıb səvədə qoymuşam, o birisilərlə dalaşır. 2 dənəsi də burada çıxıb. Amma bu qara olan aşağıdakı bax o qımırlayan biraz xoşuma gəlmir, bir zəifdir. Bunda başı mutdaların arasında qalır. Bu xoşuma gəlmir. Mesela başı düz durmur bunun. Baxın burada süsünü əyirir boynu. Ondan sonra bu değişir. Bu değişir. Bu da yarı çıxıb. Qalanları da bir değişəcəklər bircə. Hələlik 2 də bu 4 dənə çıxıb, 3 dənə də değişib. İnkubatorun hələki vəziyyəti budur. Temperatur da niyə böyle üstə durur, neçədir görüm. 36.6. Nəmlik də təxmini 60%, 60-65 belə. Dostlar, bugün çıxımın 2-ci günüdür. Cücələrimizə baxın. Görək nə var, nə yox. Oho, suya kür cücənin biri, suyun içine kür. Buraya ölüyormuş bir şey. Biri buradadır. Görən öləcəyim, qalacaqım bu. Gözünü açdı da. Suyun içine kür cücənin biri. 6'sı çıxıb, biri bu vəziyyətdədir. Onu deyəcəm yeni olduğunu. Bu değişib. Bu değişib. Bu değişib. Bu təzə değişdi. Bax, sabah yox idi. Bu değişib. Bu da değişib. Hə. Mən bundan maraqlanayım. Birazdan videoya devam edeceğim gene. Vəziyyət belədir dostlar. Baxın, bu dördü yekələnib. Bunlar qabağa çıxanlardır. Dünən çıxanlardır bunlar. Bunların da bugün çıxanlardır. Bəyək da suya kön buydu. Bir də ki, bu. Bir 10 dəqiqə keçdi, özünə gəldi. Bu da indiyə burada çıxa bilməyən idi. Özüm kömək elədim, çıxartdım. Bu da niyə çıxamıyor dostlar? Mən belə bir səhv elədim. Dünəndən bəri özləri dələn mutdaları, baxın, beləcə dəlirlər. Məsələn, bunu kimi burası dəlinir. Güya kömək elədiyimdə də bu formadan haqqaşla deşib yekələndirirdim. Bunu dünəndən yekələndirmişəm, beləcə durur. Əslində heç qurdalamasam yaxşı idi. Buna da kömək eləmişdim, deyim, bunların hamısını kömək eləyib çıxartmışdım. Amma bunu bu heç qurdalamadım. Özü değişdi, 2 saat keçməmiş də çıxdı. Şimdi baxın. Bu değişir. Bu değişir. Bu da indiyə değişir. Qurdalamayacağım onları. Görüm gene değişən var mı?
Bunları da niye səvədə yığmışam? Bunlar yekədirlər yeni, incirləniblər biraz. O birisiləri yeni deşənlər gəlib bu deşik yerindən dimdikləyirlər. Ona görə onları biraz əl-ayağı açıldı mı səvədin içinə salıram. Bunlar hələ bir neçə gün inkubatorun içində, inkubatorun havasında olmalıdırlar. Arı deşən var mı deyəni baxıram, hələ ki yoxdur. Bir də səhvim o idi ki, mən bu su qabını alçaqda qoymuşum. Baxın, indi su qabının altına kutu qoymuşam, hündürdədir. Su qabı alçaqda dincizə gedib suya girmişdi. Mütərlifçi illəyir indi. Bunlara da yem olaraq murta sarısı vermişəm. Soyutma murtanın sarısını. Gəlin axşama qədər gözləyək, görək nə qədər çıxır. Dostlar, axşamdır. İnkubatorun büyünlük axırıncı vəziyyətinə baxaq, görək. Burada 8 dənə cücəmiz var. Qapaq düzdürmür ki. 8 dənə cücəmiz var burada. Bir dənəsi də indiyə çıxdı, baxın. Bu da değişikdir. Gecə çıxar yəqin ki. Baxın, bu bir dənə indiyə çıxdı. Çıxanın tezcə qabıqlarını götürürük. Biraz da əl-ayağı çıxdı mı, bu qabı onun içine salırıq. Boynu əyri qara cücə budur. Düzəldi o. Ondan başqa bir cücəmiz öldü. Bir də dostlar, bax belə bir də problem var, baxın. Bu cücənin, bu əlimdən göstərim, gözləri bağlıdır. Açmıyor gözlərini. Bir odur. Bir bu da elədi. Gözlərini açmıyor. Bu niyə eləyir be? Sən eləyirsən, bu da açmıyor gözünü. 3 dənə cücə elədi. Gözlərini açmıyorlar. Sən hər edirsən, ciyirləyə. Bunlar da qalan mutdalar. 18'dim, neçədim. 8 o, bir də bu 9, bir də değişik 10, bir də orada 11, hə 19'u qalır. Neyse dostlar, hələ ki vəziyyət belədir. Sabah davam eləyərik videoya. Dostlar, bugün çıxımın 3-cü günüdür, gün ortadır. 3, 6, 9 cücəmiz var. Burada da 4 dənəsi değişif. Ayrıca yığmış onları, 4 dənə dəlir. Neçəsi qalır? 16 mutlamız qalır. Onları da gözləyək çıxsınlar.
Daha doğrusu ben burada biraz da suyunu artırayım bunu. Daha bundan sonra videoyu dayandırıyorum. Bu videomuz bu kadar oldu. Gelen videoda görüşərik. Salamat qalın dostlar.